Bakı Şəhər İcra Hakimiyyəti Milli Şuranın piketlə bağlı müraciətinə cavablandırıb, Milli Şuraya göndərilən məktubda qeyd olunub. Sizin 8 oktyabr 2019-cu il tarixində piket keçirməniz haqda Bakı Şəhər İcra Hakimiyyətinə ünvanladığınız 30 sentyabr 2019-cu il tarixli müraciətinizə tərəfimizdən baxılıb. Qeyd edilən ərazidə təhsil müəssisələrinin mövcudluğunu və saat 15-ədək piyadaların yüksək sıxlığı nəqliyyatın intensivliyini nəzərə alaraq Bakı Şəhər İcra Hakimiyyəti sərbəst toplaşmaq azadlığı haqda Azərbaycan Respublikası qanununun müddalarına riayət olunmaqla piketin 8 oktyabr 2019-cu il tarixində saat 15:00-dan 16:00-ədək Bakı Şəhər İcra Hakimiyyətinin inzibati binası ilə Azərbaycan Dövlət İqtisad Universiteti arasında yerləşən ərazidə keçirilməsinə etiraz etmir. Toplantı təşkilatçılarının nəzərinə çatdırılır ki, sərbəst toplaşmaq azadlığı haqda Azərbaycan Respublikası qanununa əsasən ayrı seçkiliyə, ədavətə və zorakılığa çağırışlarla müşahidə olunan milli irqi və dini ədavəti təbliğ edən təhqir edici həmçinin məktubda qeyd edilən şüarlardan əlavə digər şüarların səsləndirilməməsinə və müraciətdə göstərilən sayda insanın iştirakına ciddi nəzarət edilsin. Aksiyada maksimum 50 nəfərin iştirakı nəzərdə tutulub. Azərbaycan qanunvericiliyinə görə piketdə 50 nəfərə yaxın insan iştirak edə bilər. Yəni biz özümüz də öncədən bu piketdə 50 nəfər xalq cəbhəsi funksioneri və Milli Şura rəhbərliyindən şəxslərin iştirakını nəzərdə tuturduq. Eyni zamanda biz Azərbaycan cəmiyyətinə müraciət etmişdik ki, onlar bir vətəndaş olaraq həmin piketi iştirakçı qismində yox, müşahidəçi qismində kənardan monitoring edə bilərlər və bu Azərbaycan vətəndaşlarının hüququdur. Bunu deməli heç kim Azərbaycan vətəndaşlarına qadağan edə bilməz. O baxımdan yəni məhdudiyyət sırf bizim müraciətimiz və qanun vericiliklə bağlıdır. Azərbaycan hakimiyyətinin bu piketə razılıq verib verməməyə verəcəyinə bağlı bizim deməli proqnozlarımıza, öncədən düşüncələrimizə gəlincə, bilirsiniz, biz istənilən varianta hazır idik. Əgər bu variant, əgər piketin keçirilməsinə Bakı Şəhər İcra Hakimiyyətindən razılıq almasaydıq belə, bu piket mütləq keçiriləcəkdi. Bu bizim qəti qərarımız idi. Hətta açığını deyim ki, biz Milli Şurada ona qədər müzakirələr aparıb qərara gəlmişik ki, bizim Milli Şura rəhbərliyinin həbs olunacağı təqdirdə həmin piketdə nələr baş verəcək, ondan sonra hansı addımlar atacaq, ondan sonra hansı deməli fəaliyyət ortaya qoyulacaq. Yəni biz işimizi bir neçə mərhələdə öncədən planlaşdırmışıq və biz açığı hər şeyə hazır idik. Çünki anlayırıq ki, Azərbaycan hakimiyyəti Azərbaycan xalqının əlindən konstitusion hüquqlarını alır, sərbəst toplaşma azadlığını alır və biz sona qədər bundan barışmaq niyyətində deyildik. Biz sona qədər Azərbaycan konstitusiyasının bizə verdiyi hüquqdan, Avropa konvensiyasının bizə verdiyi hüquqdan imtina etmək niyyətində deyildik və artıq bu 9 ay ərzində səmimi deyək ki, bizim səbir kəsamırsınız. Kamal Abdulla bizlə hüquq dilində danışmağı məhkəmə salonlarında məhkəmə hakimlərinin dilindən dedirtməyinə ehtiyac yoxdur. Bugün Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullanın Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı və universitetin üç müəllimindən qarşı iddia tələbinə dair məhkəmə prosesi keçirilib. Məhkəmə prosesində Kamal Abdulla tərəfindən heç bir nümayəndə heyəti iştirak etməyib də. Azərbaycan Dillər Universitetinin rektoru tərəfindən məhkəməyə verilmiş üç müəllim və jurnalist Əvəz Zeynallı məhkəmə prosesinin Mirdəqəndi rayon məhkəməsinə keçirilməsinə etiraz edir. Hakim Tofiq Səmədovun sədrliyi ilə baş tutan məhkəmədə hakim məhkəmə prosesinin yenidən Mirdəqəndi rayon məhkəməsinə keçirilməsi haqqında qərar qəbul edib. Məhkəmə araşdırması çox qısa sürdü. Hakim bildirdi ki, qanunda bizi məhkəməyə verən Azərbaycan Dillər Universiteti doğru eləyib, çünki seçim qarşı tərəfindir. Yəni, kimi məhkəmə vermə məsələsi qarşı tərəfin seçimidir. Amma bizim də məhkəməyə çatdırmaq istədiyimiz əslində odur ki, biz bu qanunları bilirik, bizim də xəbərimiz var ki, bizi məhkəməyə verən istəyər Müsalə xanımı, istəyər Pərinur xanımı, istəyər Elmira xanımı verər, istəyən də bizi verər. Amma biz də burada məsələni, ictimaiyyətin diqqətinə burada çatdırmaq istədiyim məsələ odur ki, Kamal Abdulla bizlə hüquq dilində danışmağı məhkəmə salonlarında məhkəmə hakimlərinin dilindən dedirtməyinə ehtiyac yoxdur. Bizi məhkəməyə veriblər və
Kamal Abdullah öz məsələlərini və öz problemlərini öz əməkdaşlarla həll eləməkdənsə, o əməkdaşları müdafiə eləyən, o əməkdaşların haqlı mübarizəsini işıqlandıran qəzetlərdə və saytlarda onu yazan, müsahibə alan, çəkən media qurumunu cəzalandırması istəyir. Əslində, burada Kamal Abdullahın hədəfi o zaten işçilərini işdən çıxardıb, o zaten onları məhkəməyə verib, o zaten onların əmək kitabçasında o 70C deyən bir iğrənç maddə var, onu yazıb. O zaten o işçilərinin kariyerasını zaten kifayət qədər çikləndirib. Kamal Abdullahın burada istədiyi odur ki, bu qadınların, bu işçilərin, bu əməkdaşların etiraz səsini müstəqil media verməsin. Əvəz bəy, siz necə hesab edirsiniz? Kamal Abdullahın sizə qarşı olan təzyiqlərin arxasında kimlər dayanır? Kamal Abdullahın qoruyanlar, ölkənin bütün rəhbərləri. Kamal Abdullah kim arxalanır burada qalır? Bar-bar bağırırlar. Dünya ayağa qalxıb, universitet ayağa qalxıb. Universitetdə sanki bir qiyam var, Dillər Universitetində. Universitetdə müəllimləri işdən çıxardır, müəllimlərin maaşlarını kəsir. Nə bilim, o otaqlara dinləmə qurğuları qoyur, gül dipçəklərin içərisində rüçok qoyur. Kişi, bu adamı götürün, dövlət təhlükəsizlik xidmətini o əlin ağı yerin sərəncamına verin. Orada balaca bir şöbədə yazıçılar ittifaqı üzrə bir kurator zad olsun məsələ. Amma siz müstəqil medianı, mətbuatı onun gözünə qatıb, bunun üstlərinə gələcəksinizsə, təbii ki, bunun altında dövlət qalacaq. Yəni, Kamal Abdullah bizi cəzalandırdığı zaman biz Avropa Məhkəməsinə girəcəyik. Biz Avropa Məhkəməsində də Azərbaycan qarşıya gələcəyik. Ona görə də Kamal Abdullahını mütləq yerində oturtmaq lazımdır. Nə matah olub bu Kamal Abdullah? Kim bundan şikayət edir? Məktub yazırlar, gizli məktub yazırlar. Yazdıqlar gizli məktub 2 gündən sonra Kamal Abdullahdan. Kamal Abdullah da onları çağırıb, hədə qorxu gəlir ki, sən məndən prezidentə niyə gizli məktub yazıbsan? Əslində, bu həmin bu 3 nəfərin, üçünün də işdən çıxarılma səbəbi bu adamların Mehriban Əliyevəyə və İlham Əliyevə etdiyi müraciətlərin dərc olması. Mən o müraciətləri dərc eləmişəm. Yəni, nə boyda adam olmaq olar ki, sən İlham Əliyevə, Mehriban Əliyevə olunan müraciətləri götür məhkəməyə ver. Və kimə biz müraciət eləyək? İvana Uskasa? Valla, Kamal Abdullah çox cins bir adamdır. Yəni, onun ətrafı da elədir. Təbii ki, gəldilər də, məndən görüşdülər də, keçən məhkəmə prosesində də mən onlara yolunu göstərdim. Dedim, məhkəmə iddialarınızı geri götürün. Bizi cəzalandırmaq fikrindən vaz keçin. Biz sizdən üzr istəməyəcəyik. Və gedin, o işdən çıxardığınız xanımların problemlərini həll edin. Olan ağıllı, ziyalı, danışan, yazan, dili söz tutan, əli qələm tutan adamlardır. Universitetin sabiq dekanı Üstad Ağabəyə bildirir ki, Azərbaycan Dillər Universitetinin rektoru tərəfindən onlara təzyiqlər olunur. Eyni zamanda o bildirir ki, universitetdə Kamal Abdullahya qarşı kütləvi şəkildə etirazlar başlayıb. Ümumiyyətlə, siz tez-tez kütləvi informasiya vasitəsində müraciətlər edirsiniz. Ondan sonra hər hansı bir təzyiqlər olunur və olursa nə ilə nəticələnir? Təzyiqlər oldu. Mən onu bir neçə dəfə də müsahibələrdə qeyd eləmişdim. Yəni, demişdim ki, biz Kamal Abdullahın idarəçiliyini tənqid edirik, amma Kamal Abdullah bizi ailə məişət üslubunda təzyiq göstərir, hədə qorxu gəlir. Yəni, universitetdəki baş verən hadisələr bu dəqiqə təkcə biz burada üz qabığıyıq, görünən təbəqəyik. Amma arxa fonda real olaraq araşdırılsa, bizim o müraciətlərimizin əsasında, demək olar ki, kütləvi şəkildə etiraz var. Bugün Soçida Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevlə Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin görüşü olub. Vladimir Putin İlham Əliyevi özü şəxsən qarşılayıb. Dövlət başçıları hava limanında birgə şəkil çəkdiriblər. Daha sonra prezidentlərin görüşü keçirilib. Bugün Strasburqda Polşa-Azərbaycanları Birliyinin təşkilatçılığı ilə Dilqəm Əsgərov və Şabbaz Quliyeva azadlıq aksiyası keçirilib. Aksiya iştirakçıları əllərində Dilqəm Əsgərov və Şabbaz Quliyeva azadlıq Ermənistan-Azərbaycan torpaqlarındakı işğala son qoymalıdır yazılmış plakatlar tutublar. İştirakçılar Aşbanın payız sesiyasında iştirak edən parlamentariləri və ətrafdakı insanları məsələ ilə bağlı məlumatlandırıblar. Ötən gün erməni təxribatı nəticəsində Qazax rayonunun Quşçu Ayrım kəndi istiqamətində təminat yollarının salınması ilə məşğul olan ekskavatorumuz düşmən tərəfindən atəşə tutulub. Nəticədə ekskavatorun sürücüsü mülkü şəxs Abuşov Səfərli Ələkbəroğlu güllə yarası alıb. Lakin görülən tədbirlərə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. O, bugün doğulduğu Masallı rayonunda
Əmir Türbə kəndində torpağa tapşırılıb. Xatırladaq ki, Abuşov səfərli Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev tərəfindən döyüş məntəqələrində tikinti inşaat işlərinin görülməsində fərqləndiyinə görə hərbi əməkdaşlıq sahəsində xidmətə görə medalı ilə təltif edilib.